Zahmet olmasa kayıt ederdiniz. Ee, yeni mobil alabını yüklemişsiniz. Artık istifade edirsiniz. Biraz aktif olun zahmet olmasa. chat bölümünde kayıt edin. Hər hansı bir çətinliyiniz olur ümumiyyətlə istifadə ilə bağlı. Bildiyim qədər onlayn outlet məhsullarının siyasətində problem var. Onu ə, nəzərə almadan digər hər hansı bir çətinliyiniz olur? Bəli, düzgün qeyd edirsiniz, outlet məhsulları hələ ki tam siyahı şəklində əks olunmur. Oriflame şirkətinin bu barədə məlumatı var və bunun üzərində işlər gedir. Biz özümüz də bu barədə xəbərlət vermişik. Gəlin başlayaq. Mən sizə bu gün Oriflame mobil əlavəsi haqqında məlumat verim. Pağan, Oriflame mobil əlavəsinə daxil olduqda bizim bu ə, ümumiyyətlə Oriflame mobil əlavəsi sırf ə, saytın mobil versiyası kimi hazırlanıb. Yəni ə, saytda nə baş verirsə, demək olar ki, mobil əlavədə də baş verir. Ə, amma bu ayrı-ayrı platformalardır. Yəni birində problem varsa, 90%-ında digərində də problem olur. Söhbət ə, burada hər hansı bir məhsulun yüklənməsi və yaxud da aksiyaların işlənməsi ilə bağlıdır. Amma bütün zəruri bizim istifadə etdiyimiz anətlər artıq demək olar ki baş səhifədə əks olunur. Bu bizim əsas sliderimizdir. Əsas ə, aktual olan bizim bannerlərimiz, yəni şəkillərdən gördüyünüz kimi burada bir-bir klik edərək və bu düyməni klik edərək siz keçid edə bilərsiniz. Ən əsas bizim xəbərlərimizə Daha sonra bizim ə, indi mövcud olan kataloğumuzdur, 17-ci kataloq. Daha sonra ə, bizdə aktual məhsullardır, bizim mövcud aksiyalarımızdır ə, və sərfəli təkliflər. Həmçinin bu, bu burada bizim Navich Plus ə, alətimiz qeyd olunub, onu da baxa bilərsiniz. Daha sonra bizdə brendlərimiz, yəni ə, Məsəl üçün siz hər hansı bir brendi istəyirsiniz, Botanicals brendinin ancaq məhsullarına baxmaq istəyirsinizsə, o zaman burdan sadəcə olaraq brend Botanicals-a klik etməkla siz bütün burda məhsullara baxa bilərsiniz. Hə, yəni axtarış bölmündə Botanicals məhsullarını axtarmağa heç belə ehtiyac yoxdur, yəni burdan artıq açılıb baxmaq mümkündür. Məndə biraz gec yüklənir bu, mənim internetim və kompüterimlə bunu daxil olmuşam, onunla bağladım. Sizdə çox güman ki, bir qədər tez açılacaq, çünki bu yeni bir mobil əlavədir. Baxın, gördüyünüz kimi bütün nikans məhsullarının hamısını mən açdım və burdan mən artıq səbətime birbaşa əlavə edə bilərəm. Burda bizim 2 düymə əks olunur. Biri səbətdir, biri də ürək işarəsidir. Ürək işarəsi seçilmişlərə əlavə etmək üçündür. Yəni mən hər hansı bir məhsulu seçilmişlərə əlavə etmək istəyirəm. O zaman mən ürək işarəsinə vururam. Amma əgər mən ə, məhsulu birbaşa olaraq səbətə əlavə etmək istəyirəmsə, onun üçün mən səbət işarəsinə klik edirəm. Keçid edək ə, qaydaq bizim baş səhifəmizə. Dolğun burada bizim geriə dönmək işarəsi var. Onu klik edirəm və geri dönürəm. Daha sonra bizdə burada bizim standartlarımız və promo videomuz var. Və bu başlayıf ilə bağlı bu qədərdir. Əgər suallarınız varsa, indidən qeyd edin suallarınızı. Mən təlimin sonunda bir bir suallarınıza cavablandıracağam. Axtarış bölmədə sözsüzgə ən başdadır. Bu saytda olduğu kimi, burada istədiyiniz məhsulu və ya kateqoriyanı qeyd edə bilərsiniz və siz həmen kateqoriya və ya məhsul üzrə axtarış nəticələrinə baxa bilərsiniz. Keçid edək ikinci bölməyə. İkinci bölüm bizdə kateqorialardır. Yəni adlarının da göründüyü kimi, üz üçün məhsullar, makiyaj üçün məhsullar, uşaq və körpələr üçün brendlərimiz yenidən baş səhifədə olduğu kimi və həmçinin nümunələr mağazası. Burdan siz asanlıqdan istədiyiniz məhsulu tapa bilərsiniz. 3-cü bizim ən əsas bölümlərdən biri bu bizim səbətimizdir. Baxın, mən bura məhsullar artıq gördünüz ki, burada əlavə olunub və bura mən butanikas məhsullarını əlavə etmişdim. Burada bəli, burada 2 dənə butanikas məhsulu əlavə olunub. Mən burada bunun sayını artıra bilərəm, azalda da bilərəm və yaxud da buradan məhsulu silmək istəyirəmsə, bunun yanında burada yuxarıda x işarəsi var. Bunu klik edirəm və məhsulu silirəm. Bu qaydada mən məhsulu silə bilərəm. Burada həmçinin bizə ödəniş təni, yəni pulu şəkildə təqdim olunur. Bəzi məhsullar və yaxud da hər hansı bir xidmətlər, məsəl üçün burada bizə çatdırılma xidməti üçün ə, məbləğə əlavə olunmur. Daha sonra bizdə ağ plastik paketdir. Məsəl üçün mən plastik paketi istəmirəmsə, burdan bunu da klik edirəm, bəli silirəm və 18-ci kataloqda misal üçün 18-ci kataloqu mən burdan silədə bilərəm və ya hətta və ya bu metla misal üçün bu klik edirsə silməyi. Əgər istəmirsə silməy, sadəcə o, ləğv etməyə klik edirsiniz və məhsul qalacaq. Daha sonra bu bizim ə, təklif olunan hədiyyələrimizdir. Bununla imtina edə bilərsiniz. Yenidən X şərhasına klik edirəm və silirəm. Bu bizim sifarişimizdir. Ə, mən balansma baxmaq istəyirəm. Burada bizim həcmlə indirimimiz, öncədən ödənişimiz, bu dövr üçün şəxsi bonus balları və şəxsi qrupun bonus balları, yəni bütün bu məlumatlar burada əks olunur yəni balansınız bölməklə klik edirsiniz və buradan əlavə edə bilərsiniz. Burda isə aksiyə özünə promokoda əlavə et. Artıq birinci kataloqda ki, bizim Oniflaymda promokodlar təqdim olunmuşduca, müəyyən endirimlərlə bağlı. Məsələn, hazırda bir qədər əvvəl BF ekstra promokodu var idi, 10 faizli promokod. Əlavə etmək üçün sadəcə bu qaydada klik edirəm, əlavə et və gördüyünüz kimi promokod əlavə olundu. Yəni bu qayda bütün promokodlar aiddir, tək bu, bu promokoda aidddir. Burdan əgər ə, bu promokodu ləğv etmək istəyinsənsə, bunun üçün x-rə işarəsinə klik edirsiniz və silirsiz, yəni promokodu ləğv edirsiniz. Gəlin bir daha promokod əlavə edim. Aksə üzrə promokodu əlavə edim. Yəni bu qaydada siz promokodu birbaşa əlavə edə bilərsiniz. Promokodu əlavə etdikdən sonra mən gəlin sizə qısacə olaraq saytda da göstərəm promokodu necə əlavə etmək olar. Çünki ə, suallar var idi ki, saytda necə promokodu əlavə etmək olar. Gəlin birbaşa olaraq ə, həmçinin saytda da mən sizə göstərəm. bir dəqiqə mən saytı açım. Ve eyni anda size saytda eyni proseduru necə etmək olar göstərim. Ümid edirəm ki, ekranda saytı görürsünüz. Əgər ekranda saytı görmürsünüzsə, chatda qeyd edin. Baxın, promo kodu əlavə etmək üçün qayda olaraq eyni qaydadır. Sadəcə səbət bölümünə keçid edərək SABAT'a e keçil ettik ve SABAT'ta sadece birinci hattımda məhsullara əlavə ettiğiniz mekanda burada aksi özre promo kodu ilave etmek. Eğitim da. Burada da mobil ilave edildi. Yani ikisinde de qeyd initme ihtiyacı yoxdur. Yani birinde, hansında sipariş ederseniz onda əlavə edə edebilirsiniz. Ve promo kodu ilave ettim. Aktivleştirildi. Promokodun əlavə olunub-olunmadığını yoxlamaq üçün sifarişi tamamlamaq bölümündə ən son addımda. Burada mən görürəm ki, promokod əlavə etmişəm. Burada da eyni qaydada silmək üçün bu işarə, zibil işarəsində klik etməklə sifarişi e, silə bilərsiniz. Yəni bu qədər sadə. Gəlin qayıdaq mobil əlavəmizə. Mobil əlaqəmizə qayıtdıq və mən sizə göstərəm sifarişi necə tamamlamaq olar. Artıq mən ə, burayla bağlı suallarınız varsa, yazın chatda, yəni ə, mən sizin suallarınızı cavablandıracağam. Tamam etmə düyməsini klik edirəm. Ki sifarişi tamamlamaq üçün Burda mən məsəl üçün çatdırılmanı görürəm, ödəniş məlumatları, həmişə promo kodu, ödəniş balları və s. E, mən sifarişi tamamlamaq üçün məsəl üçün e, mən dəyişmək istəyirəm adresə. Digər adresə sifariş eləmək istəyirəm. Yəni bu qid olan adresi yox, başqa sıla. Bunun üçün çatdırılmanın yanında dəyişmək düyməsini klik edirəm. Baxın, burada mənə sonuncu göndərdiyim e, sifariş etdiyim ünvan qeyd olunub. A, və həmçinin mənim bütün digər ünvanlarım. Mən əgər ünvanı dəyişmək istəyirəmsə, məsəl üçün kuryer çatdırılmasını sifariş etmək istəyirəmsə, o zaman kuryer çatdırılmasını qeyd edirəm. Burada bütün xanaları doldururam və saxlamaq və seçmək klik edirəm. O zaman mən kuryer çatdırılmasını seçmiş oluram. Əgər mən digər çatdırılma məntəqələrinə svadşit meysteram. O üçün mən təhvil məntəqələrinə çatdırılma düyməsində klik edirəm. Burada mənə siyahı şəklində də təqdim oluna bilər və yaxud da mən xəritədən mələ rahatdım, mən xəritədən tapmaq istəyirəm. Burada bir məlumat nəzərəcə çatdırım. Burada baxın, burada bildiyiniz kimi bizdə pick-up point-lar, yəni təhvil alma məntəqələri var və spod dediyimiz məhsul paylama məntəqələri var. Yəni bunlar bir qədər fərqlidir. Bir 166-nın şirkətinin ə təhvil alma məntəqələrdə, yəni məhsullar oradan birbaşa təhvil alırsınız. Bir də var ə, məhsul paylama məntəqələri. SPO deyirik biz ona adətən. SPO ilə demək isə daha rahatdır, yəni, başa başqa düşüləndir. Mən əgər xəritədə istəyirəmsə yalnız SPO-ları eksonu. Burada mən bu düyməni klik edirəm. Nəsə dondu. Bilmirəm, kompüterdəndir yoxsa mobil əlavə. Gəlin mən bağlayım bunu, bir də açım. Əgər sizin suallarınız varsa, hal-hazırda suallarınızı qeyd edin, çünki bu bir qədər bu vaxt apara bilər. suallarınızı oxuyum. Məhsulu səbətə harda yazmaq? Arda yazmaq olmur. Məhsulların ə, olur kodlarını qeyd edə bilərsiniz. Ə, gəlin yoxlayaq onu. Çatdırılma əvəzinə məhsulu hardan seçərik? Yaxşı sualdır, mən sizə indi onu göstərərəm. Əslində sistemdə belə olur, tez donur. A, yox, Nailəxan, bu təzə sistemlə bağlı deyil, sadəcə olaraq kompüterdən mobil əlavələri açanda belə hallar olur. Təəssüfvar olsun. İstədiyimiz kimi tez işləmir. Bərabər qeydiyyat etmək bölməsini göstərərsən zəhmət olmasa, göstərərəm. İlk həftədə əsbo səf seçilən sifarişi nə edə bilərik? İlk həftədə Ə min əspon nəzərdə tutursunuzsa biz bununla bağlı düzəliş düzəlişləri etmişik. Amma bəzi brend partnyorlarda hələ də o problem yaşanır. Belə olan halda bizə müraciət eləyin, biz bir də araşdıraq. Çünki belə bir problem var idi, düz qeyd edirsiniz. Yəni biz o problemi düzəltmişik belə deyərdik. Yəni ayarları elə etmişik ki, ilk sifarişdə avtomatik olaraq kuryer çatdırılması qeyd olsun ə minus polo yox. Ə Yəni qaydağ səbətimizə sual yarandı ki, məhsulları bir-birə əlavə etmək. Axtarış bölümündə sadəcə o, məhsulun kodunu yaza bilərsiniz və ya xodda məhsulun adını. Burda məhsul əlavə olunduqca ə, siz onu əlavə edə bilərsiniz. Yəni burda sırf sayt qədər deyil. Saytdakı kimi siz misal üçün kodları yazırsınız və kodları əlavə edə bilərsiniz. Burda yalnız axtarış bölməsi bu qaydada təqdim olunur, hələ burdan siz əlavə edə bilərsiniz. Keçən səhifə bölməsinə sual verilmişdi. pulsuz çatdırılma Çatdırılma və zəhmətsiz məhsullar. Baxın, ə, biz keçidləri çatdırılma bölümünə. Burada gördüyünüz kimi çatdırılma bölümündə məhsulu al və pulsuz çatdırılma əldə edin. Burada pulsuz çatdırılma məhsulları təqdim olunur. Yəni burdan klik edə bilərsiniz. Və açılan məhsulları qeyd etməklə siz ə, pulsuz çatdırmanı aktiv edirsiniz. Gördüyünüz bu məhsulları klik etməklə bu məhsullara əlavə edə bilərsiniz və pulsuz çatdırma sizə təqdim olunacaq. İndi mən hal-hazırda onu eləmirəm. Mən təhfil məntəqələrlə bağlı qeyd etmək istirdim. Baxın, bayaq bunu göstərmək istirdim. Siz bu düyməni klik edirsiniz və burada SEO və çatdırma mədəqələri. Məsəl üçün mən seçirəm çatdırma məntəqəsi. Artıq məndə xəritədə yalnız çatdırma məntəqələri əks olunur. Gördüyünüz kimi azaldı. Bu 0 صرف 166 xidmətimizə təqdim etdiyi çatdırılma xidmətidir. Məsəl üçün Sumqayıt, xırdalandakidir, Bakı, Gəncə və s. Yəni bunların siyahısı dəyişir. Siz xəritədən baxa bilərsiniz. Hansı aktivdə onlardan sifariş edə bilərsiniz. Və yoxdur, mən yalnız bu olanı seçmək istəyirəm. İndi dəyişməli də burda. Bir az vaxt aparacaq. Yəni gördüyünüz kimi artıq Mövcud ASP-lar. Siyahıda ASP olan siyahıya daxil olmalıdır. Əgər siyahı ASP-nun kodunu bilirsə, bu kod buradan yaza bilərsiniz və ya uğrunda da qeyd edə bilərsiniz. Burdan sizə siyahı əks olunmalıdır. Bu qayda da əks olunur. Adətən bir çox brend partnyorlar kodunu birbaşa bilir. Kodunu bilirsə, birbaşa buradan yaza bilərsiniz. Yəni olan halda əks olunacaq. Yeni seçdikdən sonra artıq burada sizin ə, yeni ünvanınız əks olunur və onu seçməklə siz artıq davam edib sifariş edə bilərsiniz. Qayıdaq geriə. Bütün addımları addıqdan sonra artıq siz tamamlaya bilərsiniz sifarişi. Mən ekstra promo kodunu lav edirəm və sifarişi tamamlamaq düyməsini klik etməklə artıq sifarişi tamamlayırsınız. Yəni bu qədər. Bura qədər sualınız varsa buyurun. Qeyd edin sualınıza cavablandıraq. Keçək 4-cü bölmümüz. Daha evvel mən sizə qeyd etmişdim, məhsulun üzərində bir ürək şəkli var, bir də səbət şəkli. Səbət şəkli məhsulu səbətə əlavə edir. Ürək şəkli isə bura seçilmişlər bölümünə əlavə edir. Yəni bu nə üçündür? Ola bilsin hər hansı bir məhsulunuz var, sizin sevimli məhsulunuzdur və yaxud da hər hansı bir məhsul var, onu istəyirsiniz bir həftədən sonra almaq, iki həftədən sonra almaq, ə, ən sonda almaq, kataloq açılmasından almaq fər fərq etmir. Yəni bu sizin seçilmiş məhsulunuzdur, onu bura əlavə edə bilərsiniz ki, gələcəkdə siz onu bir də axtarmayasınız. Artıq burada qeyd olunsun. Və yaxud da Hər hansı bir məhsul var, siz onun endirimə düşməsini istəyirsiniz, yəni gözləyirsiniz daha doğrusu. O zaman e, bura əlavə edirsiniz və siz bura keçid etməklə artıq tez bir zamanda baxa bilərsiniz ki, bu məhsul endirimə düşüb yox yox. Sonuncu addım 5-ci bizim şəxsi kabinetimizdir. Şəxsi kabinetimizdə biz artıq e, şəxsi məlumatlarımızı, sifarişlərimizi, profilimizi və s. bütün məlumatları buradan ayarlaya bilərik. Misal burada görürsünüz, brilliant direktor yazılıb. Burada klik etməklə mən biznes məlumatlarım hakkında məlumat əldə Sözsüz ki, burada biznes mobil alavəsində keçid var. Ee, bu ondan ötürüdür ki, olabilirsiniz size daha geniş məlumatlar lazımdı biznesiniz hakkında. Ee, ve buradaki məlumatlar sizi qana etmir. O zaman klik edip bir başka biznes e, mobil alabasını keçid edirsiniz ve oradan siz biznes məlumatlarımızdan daha geniş formada baxa bilərsiniz. Daha, daha sonra mənim profilimdə burda profil məlumatlarınızı profilinizi redakt edə bilərsiniz. Şəkil, ad və s. Şifrənizi dəyişə bilərsiniz, ödənişlərə baxa bilərsiniz, qan kitabçası, abunələr və s. Paylaş və qazan. Bu sizin referal linkinizdir. Bu linki paylaşmaqla artıq Həmin linkdən sizin keçən şəxsi strukturunuza əlavə olunur. Referallar barədə biz məlumat vermişdiksə, ümid edirəm bu vaxt məlumatınız var. Struktura giriş siz əgər strukturunuzu, strukturumuzdan hansısa bir brand partnyorun səhifəsinə daxil olmaq, onun əvəzinə hətta sifariş vurmaq istəyirsəysə, buradan həmin şəxsin brand partnyor nömrəsini qeyd edirsiniz və həmin şəxsin struktur ə, hesabına daxil olmuş olursunuz. Tam hüququ olmasa da müəyyən hüquqlarla daxil ola bilərsiz. Əsas odur ki, həmin şəxs sizin strukturunuzda olsun. Və burada bizim sual var idi, qeyd qeydiyyatdan bağlı. Baxın, burada recruit düyməsi var. Hə burdan klik edə bilərsiniz brand partnyor kimi qeydiyyatdan keçirmək. Bunu qeyd etmək, klik etməklə siz artıq ə bir başı olaraq saytımıza yönləndirilmiş olursunuz. Yəni sırf mobil əlavədən bunu etmək hələ ki mümkün deyil. Bu yalnız hazırda bir başı olaraq sizi Oriflame vebsaytına belə deyərdim, yönləndirir. Bizim də chat bölümü, bu bölüm artıq bizimlə, yəni Oriflame xidmət şəbəkəsinə bağlıdır. Sizə xidmət şəbəkəsindən bağlayırıq. Hər hansı bir sualınız varsa, şirkətə, hər hansı bir köməyə ehtiyacınız varsa, burdan yönləndib bizim operatorlardan kömək əldə edə bilərsiniz və yaxud da birbaşa olaraq xidmət mərkəzi səhifəmizdən sualınıza cavab tapa bilərsiniz. Rəyini bildir. Bu artıq sizin mobil əlavə ilə bağlı hər hansı bir şikayətiniz, istəyiniz və yaxud təfsiyəniz, rəyiniz belə varsa, ha burdan klik edib keçid edib müəyyən ordan xanaları doldurmaqdan öz rəyinizi bildirə bilərsiniz. Tətbiqlər dəsti bizim mobil əlavəmizdir. Əsasən çünki bizim hal-hazırda yalnız 2 dənə mobil əlavəmiz var. Bu Oriflame mobil əlavəsidir, əsas indi hal-hazırda sizə göstərdim və Business mobil əlavəsidir. Parametrlər bu bizim Yeni mobil əlavənin parametrləri, burada bildirişlərdir, kəşin təmizlənməsidir, məxfiliyi siyasəti, marketinq sazışları, şərtlər, dil seçimi və hesabı silmək. Hesabı silmək düyməsini klik etməyə məsləhət görürəm. Bu sizin Oriflame hesabınızı silmir, bu sadəcə olaraq mobil əlavə hesabını silə bilər. Ona görə mən sizə tövsiyə edirəm bu düyməni klik etməyə. Yeni mobil əlavə ilə bağlı bu qədər. Sualınız varsa bu ilə bağlı qeyd edin, cavablandırıraq. Biz yazırıq. Gəlin suallarınıza baxım. İlk həftədə expoz səhv seçilən sifarişi necə nə edə bilərik? Expoz səhv sifariş verilibsə operatorlara müraciət edin, sizə köməyəlin göstərsinlər. Onun üçün gerəyə həman sifarişlər olunsun və yenidən aha mən sifariş vurmalıyam təqdimatı hazırlayıb saxlamaq olar paylaşaq təqdimatı əgər bu görüşün yazısını qeyd edirsənizsə çalışaram göndərəm çünki gördüyünüz kimi bəzən ə, internet atır və yaxud da proqram keçir belə deyərdim. Ona görə bu videolarda bəzən çətinliklər olur. Əgər kemalı xam alınsa, ə, mən videonu paylaşaram. Outlot təzə proqram da açılmır. Nə vaxt düzəldər bu problem? Ruxsari xan, məlumatımız var. Biz demişik, bu global ofisin qərarıdır. Yəni biz tərəfindən həll olunmur. Bu ümumiyyətlə Offline-da bildiyim qədər səbət bölümündə məhsulların çoxlu sayda həmin outlet və onlayn eksklüziv bölümü. Yəni əvvəl onlayn eksklüzivdə əks olunurdu, indi əks olunur. Məhsulların çoxlu şəkildə əks olunmasında problem var. Yəni bildimgələr bir çoxlu sayda məhsul əksə olunması texniki problemdir, yəni. Ümid edirəm ki, yaxın zamanlarda düzələn düzələr. Hər halda Bununla bağlı biz şikayətə bildirmişik ki, brend partnyorların bununla bağlı narazıcılığı var. Salam çətin işdir bu proqram həm də səbəti srazu görmürük. Ə, proqramın çətini nə ilə bağlıdır? Əgər ola bilsin telefonunuz bəki köhnədir, ona görə gec açılır. Proqram özü sadə və rahatdır. Yəni bilirsiz, ə, yeni proqramdır. Mən başa düşürəm, biz çox brend partnyorlar köhnə proqrama öyrəşiblər və hər hansısa bir yenilik olanda istərsə məs buna çətin kimi baxırlar. Amma bu proqrama öyrəşəndən sonra artıq köhnə proqram sizə bəlkə də çətin gələcək. Amma köhnə proqram artıq ə, istifadə olunmayacaq, çünki o ə, tamamilə ləğv olunur və dəstəklənməsi də dayanacaq. Ona görə ə, proqrama çalışın, öyrəşəsiniz və öyrəşdikdən sonra proqram sizə çox rahat gələcək. Fərhət, biz yazırıq məhsulun kodunun üstündən basıb səbətə əlavə edirik, sonra silib təzə kod yazırıq. Olmazmı əvvəlki kimi olsun? Ə məhsulu kodun üstündən basıb səbətə əlavə edirik, sonra silib təzə kod yazırıq. Əvvəlki kimi nəyi nəzərdə tutsun aylığam? Bir az başa düşmədim sualınızı. Aydın olmadı nə sualınız? Biraz etraflı yazın zahmet olmasın. Oriflame denedir, de online outlet məhsulları görünmür. Bəli, bununla bağlı qeyd kimi bağlı problem var. Espo aktivliği haritada nece görünür? Espo'nu gösterdim, bir daha gösteririm size. Yani ee, gəlin göstərəm size bir daha. Səbətə keçid etdiniz. Səbətə keçid etdikdən sonra e çatdırılma yazısının yanında dəyişmək düyməsi var. Klik edirsiniz və burada təhfil məntəqələrinə çatdırma. Bunu klik edirsiniz. Ondan sonra burada siyahı var və xəritə var. Xəritəni qeyd edirsiniz. Xəritəni seçdim və burada filter düyməsi var. Burda mən seçirəm SPO. Və xəritədə sizə yalnız SPO-lar əks olunacaq. Yəni bu qədər. Əla bu səimlər bölməsi heç diqqət etməmişəm. Səimlər bölmününü dediyim kimi, ə, ola bilsin hansısa məhsul var, onun endirimə düşməsinə gözləy gözləyirsiniz. Şəxsən mən olur ki, mən özüm belə baxıram ona, hansı məhsulu izləmək üçün. O zaman məhsulu sadəcə olaraq səbətə yox, səimlər bölməninə əlavə edib oradan baxa bilərsiniz. Mən bilmək istəyirəm ki, xorda tərəzinə hansı əskolar işləyir, bilmək olar. Siz xəritədən baxa bilərsiniz Xodad regionuna və orada əgər əks olunursa, deməli orada o SP-lar var. Yəni çox asandır, yəni sadəcə olaraq regionunuza baxın və burada əgər həmin SP varsa, onu seçib ora sifariş edə bilərsiniz. Yəni bunun üçün kiminsə soruşmağa belə ehtiyac yoxdur. Sadəcə xəritədə baxın, özünüz görəcəksiniz. Səs bağlıdır, sual vermək olunur. Ə Səbinə xanım, Telegram-a mənə yazın, əgər mən çünki açıa bilmirəm, əvvəlcədən bu ayarlar belə qurulub. Görüşün ayarları ki yalnız mən danışa bilim. Təəssüflər olsun, qaydalar belədir. Açanda bəzi texni e, bəzi problemlər yaşanır. Çalışın qeyd edəsiniz və ya hətta səslə şəkildə mənə Telegram-da göndərin və ya hətta mailda mən sizə sualınızı cavablandıraram. Uzum təlimləri tez-tez olacaq, yoxsa necə? Biz çalışırıq, test edəcəyik. Bəzən hər hansısa bir yenilənmələr olur, onlara görə və ya xəttə texniki problemlərə görə daim eləyə bilmirik, amma hər katalog çalışırıq, kitabımlar eləyək ki, sizə rahat olsun. Salam düzdür, çox gec açılır və kodu hər dəfə yenisini yazanda silib yenisini yazmaq lazımdır. Bu çox çətindir. Deyəsən siz Səvinə xanımın sualını təkrarlayırsınız. Eee

20 məhsulun kodunu bilirsinizsə burdan axtarışdan yazıb əlavə edə bilərsiniz. Yəni şəxsən mən bir çatını görürəm. Sizə nə çatın gəlir burda? Mən ətraflı deyim, mən, qayka, həqiqətən də mən bilmirəm, yəni burda nə çatım var. 38975. Baxın, tutaq ki, bu məhsul yoxdur səbətdə. Mən səbətə əlavə etmək istəyirəm 38975. Ə, e, köçəlsiniz, mən bir də əlavə edim. siz deyirsiniz ki, kod əlavə edirsiniz, qeyd olunur. 18975. Məhsulun da çıxmalı idi. Məhsul çıxdı, səbətün üzərinə klik etdim və qayıtdım səbətimə. Ola bilsin siz ə, deyirsiniz ki, yəni mən bu ə, saytda kiçmə, mən burada əlavə edim bir-bir və bu səbətə klik etməyim. Amma ə, Təəssüflər olsun, elə deyinalarız. Yəni bu proqram hazırda belə işləyir. Biz sırf 99% sayta təkrarlaya bilmərik. Saytın texnologiya sayt başqa texnologiyalarla hazırlanır. Mobil əlavə başqa, yəni bu tək oriflame də deyil, bu bütün dünyada bütün saytlarda belədir. 100% sayt mobil əlavəni təkrarlaya bilmir. Çünki ən azından biri əməliyyat sistemi başqadır, başqasının əməliyyat sistemi başqadır. Ona görə bu qaydada məncə rahatdır. Axtarışdan kodu qeyd edirsiniz, məğləv edirsiniz. Və yenədən ikinci məhsulu əlavə edirik. Amma indi özümüz birinci kodu silib ikincini yazmalıyıq. İndi hamımız özümüz. Kodu silməyə ehtiyac yoxdur. Yəni siz əgər mən həqiqidirəm, mən başa düşmədim üçün sualınızı Məhsul əlavət mətrisi axtarış bölmündə əlavə edə bilərsiniz. Əvvəl bir məhsulun kodunu yazıb hamısını keçirdik ikinci səhifəyə. İndi bir-bir yazırıq. Birin yazıb səbətə salır, sonra ikinci kodu yazır, o da belə düşür səbətə. Aydın oldu. Aydın oldu, amma əfəsüstar olsun ki, mobil əlavədə belə yalnız. Əhmətə nəzərinizə çatdıram ki, bir çox brend partnyorları köhnə qaydada çalışırlar. Əvvəlcə kataloqa baxırlar, kodları qeyd edirlər, sonra keçirlər səbətə bir-bir kodları vururlar. Bu yanaşmaya görə bəli, siz bu yanaşmaya görə biraz narahat ola bilərsiniz, razıyam sizinlə. Amma bu köhnə yanaşmadır. İndi hal-hazırda artıq bizim mobil əlavədə e-kataloğumuz var. Siz artıq kataloqdan bir-bir kodları yazmağa ehtiyacınız yoxdur. Siz artıq e-kataloqa keçdikcə Burda yə katalogda məhsula baxdıq, baxanda məhsulu bəyəndikcə siz artıq onu birbaşa səbətə əlavə edə bilərsiniz. Yə katalogun özündə, məsəl üçün, yəni əvvəlki qaydada necə idi? Əvvəlki qaydada deyəndə ki, bir çox brend partnyorlar indi də elə edir. Harası yazmaq ehtiyac yoxdur. Məhsul xoşunuza gəldi, klik edirsən səbət bu işarəsinə və məhsul keçir səbətinizə. Tüm məhsulları səbətə əlavə etdikdən sonra artıq keçirsiz səbətə bir baş olaraq. Və orada artıq əgər hər hansısa bir məhsulu səhvən əlavə etmisinizsə və artıq istəmirsinizsə, yekunda olaraq onu səbətdən ləğv edə bilərsiniz. Amma harasa məhsulun kodunu qeyd edib ondan sonra bir-bir səbətə onu qeyd etmək bu köhnə qaydadır. Ondan da istifadə etməyə mən sizə tövsiyə etmirəm. 814 kodad. Anitar çıxanın baxın. Dədim kimi keçirsiz çatdırılmaya, dəyişmək düyməsini klik edirsiz. Təhvil məntəqələri və burada yazırsınız 814. Kartadan da baxa bilərsiniz, kartadan daha rahatdır. Sonra seçirsiniz bunu. Və salam 814 kodla təəllüq etmiş olursunuz. Bu sayibindən icazə almaq lazımdır sifariş verəndə ə bununla bağlı mən sizə dəqiq məlumat verə bilmərəm. Bunu bizim xidmət mərkəzinə müraciət edin. Onlardan dəqiq məlumat alın çünki mən SQL-larla, SQL-ların çalışması ilə bağlı ətraflı məlumatım yoxdur. Nəinki bizim operatorların çalışın onlardan məlumat əldə edəsiniz. Bəzən olur ki, axtarış bölməsində kodu yazırıq, hal-hazırda yoxdur yazılır. Amma Google-da həmin məhsul səbətə əlavə olunur buda biraz qarşılanan səbəb olunur. Səbnəxan, belə olsa, belə olan halda mütləq mənə yazın. Bu texniki problem ola bilər. Bunu biz araşdırmalıyıq və həllini tapmalıyıq. Yəni bu düzgün deyil əslində. Varres bolar 3 dənə idi, amma 2 spol ağılım sadəcə. Ə spollarla bağlı mən sizə cavablandıraram mənim. Ə şirkətə müraciət edəyin Aytən xanım region məlumat var həm həmçinin sizə məlumat veriləcək o, o, o əməkdaşlar məşğul olur. Mənim əsplarla bağlı belə də məlumatım yoxdur. Əfsuslar olsun. Yəni mən mənim sahəm ə, rəqəmsal marketinqdir. Mən onlayn vebsaytı, mobil əlavələri də məşğul oluram. O mənə aid olan bir sahə deyil. Ona görə mən sizə dəqiq məlumat verə bilmərəm. Bəli, belə edirik. Google-dan daxil oluram, səbəmim səbətə sifariş edirəm, sonra Orifon tətbiqindən promo kodu yazıram, təsdiqləyirəm. Səbnə xanım, Google-dan daxil olmağa ehtiyac yoxdur. Bütün sizin rahatlığınız üçün hamsa cəmlə, cəmlənib, ya saytdan istifadə edirsinizsə, saytın özündə, mobil əlavədən istifadə edirsinizsə, mobil əlavənin özündə Google ayrıca bir axtarış sistemidir. Oradan daxil olmağa ehtiyac yoxdur, minnətlər. Amma görə dediyim kimi, Ordan daxil olub əlavə edə bilirsiz. Əks olunursa məhsul. Amma mobil alava özündən əks olunmursa bu problemdir. Bununla bağlı müraciət eləyin, biz araşdıraq. Salam yeni proqram asandır. Məhsulun adına yazan kimi çıxır. Əvvəlki kataloqdan kodu yazırdıq, məhsul olurdu. Daha hərverişlidir. Belə işləmək daha rahatdır. Bəli, əlbəttə ki, yeni məhsul, yeni mobil alava daha asandır. Sadəcə olaraq bir çox brend partnyorlar yeni olduğuna görə biraz çətinlik çəkirlər. Bu da normaldır əslində. Sadəcə olaraq istifadə edin. Bir qısa müddətdən sonra öyrəşəcəksiniz. Mən Telegramda profil atarsınız, mütəxəssis xanımiz bularla bağlı soruşmaq üçün. Siz xidmət mərkəzinə müraciət edin. Yəni operatorlara müraciət edin, onlar sizi yönləndirəcəklər. Fərhad bə onlayn adlı tətbiqi tapa bilmədim. Baxın, onlayn outlet aksiyası. Səbətə keçid etdikdə bizim burda təkliflərimiz var. 5 təklifin var. Bu təkliflər bölümünə keçid etdikdə bizdə burda onlayn outlet məhsulları əks olunmalıdır. Sadəcə məhsul yox, hal-hazırda axtarış bölümü kimi əks olunur. Bu da ə, ondan razı olarkən hal-hazırda texniki cəhətdən siyahı şə şəklində təqdim etmək mümkün deyil. Ümid edirik ki, gələcəkdə artıq bu outlet bölmə məhsullarla bir yerdə əks olunacaq. Mən keçələtmək istəyirəm artıq biznes əlavəsinə və sizə biznes coach barədə məlumat vermək istəyirəm. Üstə qər işarəsi qeyd edərdiniz, əgər biznes əlavəsi əks olunursa ekranda. Biznes əlaqəsi olmur. Üstə gəli işarəsi qeyd edin, zəhmət olmasa. Aha, təşəkkür edirəm. Baxın, mən daxil oldum biznes əlaqəsinə. Bu tamamilə başqa bir mobil əlaqədir. Bunun məqsədi sizin yalnız biznes məlumatlarınızı əks etdirməkdir. Burada alış-veriş etmək olmur. Bunun məqsədi alış-veriş üçün deyil. Yalnız biznes məlumatlarınızı biznesinizi idarə etmək üçündir. Verilən kimi bizdə burada yeni məqsədlər yazılıb. Bu biznes coach proqramıdır. Biznes coach proqramının məqsədi nədir? Bu sizə daha biznesinizi daha səmərəlidir istifadə etmək üçün, yəni yararı yönləndirilib. Biznes coach proqramı, əhəmiyyətli məqamlar sönün intellekt vasitəsilə idarə olunur. Burda sizə artıq ə, hər hansısa bir nailiyyətlərimiz əldə etdikdə və ya hələ yeni rekrutlar əldə etmək zəruri olduqda sizə bildirişlər gəlir. Məsəl üçün burda bizim videolar, e-business videoları yazılıb. Bu nədir? Bu sizə ipucu şəklində sizin görməli olduğunuz işləri verir. Bunları klik etməklə siz ə, keçid edirsiniz həman tapşırığa, belə deyə bilərəm və onu yerinə yetirdikdən sonra artıq ə, sizə müəyyən mükafatlar təqdim olunur. Yəni bu ulduzlar verilə bilər, ümumiyyətlə reytinqdə dəyişə bilər. Həmçinin mükafatdan əlavə ə, siz bu tapşırığı yerinə yetirdikdən sonra artıq sizin kvalifikasiyanız da artır. Bildiyiniz kimi yəni Oriflame-dır. Sadəcə məndən yeni də gecə açılır. Baxın Ha, hal-hazırda məndə bu tapşırıqlar göstərir və gördüyünüz kimi, ha, bizim Oriflame ilə bağlıdır. Məsəl üçün burda burda məsəl üçün bir dənə belə bir xəbərdarlıq var. Tapşırıqdan daha doğrusu bildirişdir. Bu bizim mənim komandamda səviyyələrlə idirən, eee, brand partnyorların məlumatlara əks olunur. Mən burada klik etdikdə burada müəyyən siyahı təqdim olunacaq. Sizdə ə, əks olunacaq sizin öz strukturunuz. Burada məndə bir az fərqlidir, yəni mən bunu göstərmək istəmirəm çünki bu digər şəxslərin şəxsi məlumatlarına əks oluna bilər. Hə, onun üçün ə, siz özünüz burada qeyd edə bilərsiniz. Daha sonra burada məqsədlər və nəticələrdir. Ə, Minimal bonus balları ilə onlayn aktiv olanların sayıdır. Minimal bonus balları ilə rekrutlardır. Daha öncə dediyim mükafatlardır bu şəxslər, ulduzlar hərçinin bizim burada müəyyən bunların adları belə deyərdim, mükafat kimi gedir. Bu səhifəyə olaraq sizə ə, nişan kimi təqdim olunur. Daha sonra siz burada top 100 reytingə baxa bilərsiniz. Bu yerli və regionaldır. Burdan əksi olunur. Əslində biznes koçluğu ndarı olmasa çox rahatdır. Burada sadəcə olaraq siz klik edirsiniz, sizə məyəni ipucları göstərir. Məsəl üçün komandanızda kiminsə ağ günüdür. Komandanızı kimsə reysinə gətirib və qətpə yeni kvalifikasiyaları ilə bağlı. Yəni gəlmişdən qeyd etdim ki, bu kataloq belə bir problem var. Business Coach-da yeni rütbələrin yeni rütbələr rəks olunmur. Bu texniki problemdir, hal-hazırda qlobal problemdir və bunun üzərində, bunun həlli üzərində işlər gedir. Deməli, ki, yaxın zamanlardan bu həll olunacaq. Əslində Business Coach-na bağlı çoxlu danışmaq olar. Amma ə, mən düşünürəm ki, bunu sadəcə olaraq istifadə etməyiniz daha səmərəli olacaq. Business coach-un sadəcə olaraq qısaca onu deyə bilərəm ki, mahiyyət odur ki, sizin biznesinizə virtual köməyçidir. Bir var satış menecerləri sizə kömək etsəm, birisi biri də varsa, bu artıq özü sizin biznesinizi analiz edir və sizin biznesinizdəki ə, müəyyən addımları, müəyyən a uğurlarını, nailiyyətləri, boşluqları, hətta belə geri çəkilmələri analiz edib sizə göstərir və sizə belə deyərdim, yol göstərir ki, bunu edin, bu sizin rütbənizi artıracaq. Və ya da bunu edin, bu sizi irəli çəkəcək. Bunu edin, brand partnyorlarınızla təmasda qalın. Yəni virtual biznes koçluğun məqsəd odur. Olduqca vacib bir alətdir günün bu gününə, çünki bütün hər şey rəqəmsallaşır və biz artıq buna doğru gedirik ona görə bundan istifadə etməyinizi mən sizə tövsiyə edərəm. Bizim son menyumuzda bu menyuları bir-biritsədim, başlanacaq bizim fəallıqdır. Burada cari kataloq, onda keçən kataloqdur. E kataloqumuz qeydiyyat bölmüdüdür. Burdan siz qeydiyyat apara bilərsiniz. Sadəcə or klik edirsiniz və rekrutlaşma bölümündə burada sizə sizə məyən məlumatları doldurmaqla artıq siz qeydiyyatdan keçə bilərsiniz. Buyurun, da bizim baş səhifə. Və burada gördüyünüz kimi bizim bütün biz məlumatlarımızın əksi olur. Daha sonra bizim burada şəxsi qrupumuzla əlaqə bölmüdür. Burada biz şəxsi qrupumuza baxa bilərik. Daha sonra bildirişlər bölmüdür və sonuncu böləm bizim ayarlar bölmüdür, həmçinin hesabatlar. Burda da business coachun nişanı var, amma buradan keçid etməyin. Hal-hazırda bu müəyyən fayla keçid etməlidir, amma qlobal olaraq bu ə, düymə hal-hazırda aktiv olunmayıb. Ona görə business coacha keçid etmək istəyirsə, buradan kliklətməklə keçid edə bilərsiniz və suallarınızı qeyd edən suallarınızın cavablandıraraq o mesajları kimsə paylaşmalıdır mə yoxsənəcə. Hansı mesajları nəzərdə tutursunuz? Aydın olmadı. Biznes əlaqəsindəki mesajlar yoxsa hansı? Siz Tesco, Tesco tən daxil olmuşsunuz, orada mənə şəxsi məlumatlar olmur, rahat göstərə bilərdiniz. Yoxsa Binəxanım burada göstəriləcək, əfsusdan olsun biraz düzgün çıxmır mən digər tərəf partnyorların şəxsi məlumatlarını göstərməyim. Bu proqramda qeydiyyatı edə bilərik. A, belə, göstərdiyim kimi burada baş səhifədə qeydiyyat var. Burdan klik edə bilərsiniz, qeydiyyat başlama bölümünə keçəcədir. Və oradan reqludlaşmadan qeydiyyat edə bilərsiniz ha hə, biznes əlavələrindəki mesajları deyirəm. Biznes əlavədəki mesajlar. Əgər bu mesajları nəzərdə tutursunuzsa, bunlar avtomatik olaraq sizə təqdim olunur. Yəni bu mesajları hər hansı bir şəxs, ə, belə deyərləm də, hans, hər hansı bir işçi oturub göndərmir. Bu sistem üzerinden dediğim gibi suyun Intel'in sizin biznesiniz analiz olur. Ve size uygun müeyyen tapışırıklar gönderilir. Bu numarada kodlu, real kodlu, brilliant direktörde. Bu test kodlu. Ümumiyyətlə, biz real kodlarını göstermedik. Terimlerde biz adeten e, test malumatlarını gö gösterdik. Ama bazen bizim test e, məlumatlarında əslən kodlara yönəldir. Yəni bu texniki cəhətdən mən sizə bunu izah edə bilməyəcəm. Buna vaxtımız olmayacaq. Siz özünüz sadəcə olaraq burada qeyd etdiyim ə, var mı məsələn baxın bəzi komanda üzvləri səviyyələrini itirdilər. Onlara motivasiya, dəstəklə. Əgər sizdə belə bir mesaj ə, varsa, klik edin oradan sizə həmin brend partnyorlarının siyasəti təqdim olunacaq və siz onları onlarla münasibət qura bilərsiniz ki, motivasiyada siz və ya ümumiyyətlə işinizi elə qura bilərsiniz ki, yəni onlarla işləməyə. Digər suallarınız varsa, buyurun. Biznes əlaqəsi ilə bağlı. Nə aydın oldu sizə, nə aydın olmadı, bəyəndiniz, bəymədiniz. Deyə bilərsiniz. Tamam, anladım. Mən hər gün tapşırığı dəfələrlə baxıram, hər bir təş təşdiləyirəm. Çox gözəl, düzənli siz. Bu tapşırıqlarsa sizin çömdüyü mətlə və ümumtəlbə yakın gələcəkdə bu bütün bu proqramlar təkmilləşdiriləcək və daha da mükəmməlləşdiriləcək. Bilmirəm yaxşıdır yoxsa pisdir, amma süni intellekt artığı bizim bir çox sahələrimizdə istifadə olunur. Və burada da biznes koç məscun intellekt vasitəsi ilə əlavə olunub. E-kataloq buradan paylaşa bilərik, özlərinə qeyd etsin deyə. Bəli, burada baş səhifədə e-kataloq paylaşmaq. Bunu kliklədirsənsiz buradan paylaşa bilərsiniz. Gördünüz, iyy kataloqu çıxırsınız, aşağı eləyirsiz və burada paylaşmaq düyməsini klik edirsiniz və sizə təqdim olunacaq hardan necə paylaşasınız? Yəni WhatsApp vasitəsilə, Telegram və s. yəni mümkün nə varsa sizə təqdim olunacaq. Salam, mən də bunların hər birini bilirdim. Çox sağ olun yəni izahatınız üçün. Buyurun. Yenə də dəyişikliklər olacaq. Dəyişikliklər daimi olur. Ə, sadəcə olaraq təəssüflər olsun ki, bir çox brend tərəfdaşları bu dəyişikliklər xoşuna gəlmir. Amma yenə də ona baxmayaraq dəyişikliklər olur, çünki texnologiyalar inkişaf edir və biz dəyişilik eləməliyik. Dəyişiklik eləməsək, ə, bizim işimiz lazımi qaydada getməyəcək. Çox sağ olun, atasınız, şükürlər ləmaları da. Buyurun, siz sağ olun qoşulduğunuz üçün. Ümid edirəm sizin üçün faydalı oldu. Çalışın, mobil əlavələrdən istifadə edəsiniz. İşinizdə uğurlar arzu edirəm sizə. Satışlarınız, vərəqləriniz bol olsun. Yeni təlimlərdə görüşərək, görüşənədək. Hənalik, sağ olun.